ABC telekanalına danışan Amerika Birleşmiş Ştatları prezidenti Joe Biden Əfqanıstanı tərk etmə qərarını, təxliyə prosesində ortaya çıxan vəziyyəti və son günlər baş verənləri qiymətləndirib. Müsahibə zamanı Biden çətin anlar yaşayıb. Jurnalistin sualları qarşısında soyuq tərlər töküb. Keçən həftə ərzində baş verənlərə baxanda, bu kəşfiyyat, planlaşdırma, icra yoxsa mühakimə uğursuzluğu idi? Bax, bunun ədalətli olduğunu düşünmürəm. Bu sadə bir seçim idi, George. Onlar Taliban, yəni icazə verin yenidən başlayıb və başqa yol təklif edim. Əfqanıstan hökuməti o hökumətin lideri olanda siz təyyarəyə minin, havaya qalxıb başqa ölkəyə gedin. Əfqanıstan qoşunlarının əhəmiyyətli dərəcədə çöktüyünü gördükdə, hansı ki onlardan 300 min nəfərini təlimdən keçirmişik. Onlar texnikalarını tərk edərək uçub getdilər. Bilirsiniz, mən elə deyiləm. Bax, belə oldu. Sadəcə olaraq belə oldu. Amma mənzərəni hamımız gördük. Yüzlər insanın S-17-yə mindiyini gördük. Yıxılan Əfqanları gördük. O 4 gün əvvəl idi, 5 gün əvvəl idi. O mənzərəni görəndə ilk nə düşündünüz? Düşündüyüm şey buna nəzarəti ələ almaq idi. Bu işi daha sürətlə aparmalıyıq. Havalimanına nəzarət edə biləcəyimiz bir şəkildə hərəkət etməliydik və bunu bacardıq. Yəni bu işin öhdəsindən gələ biləcəyini düşünmürsünüz. Ölkədən çıxışınız daha yaxşı idarə oluna bilərdi. Yəni səhviniz yoxdur. Yox, düşünürəm ki, geriyə dönüb baxmaqla həll oluna bilməzdi. Xaos olmadan da ölkədən çıxmağın mümkünlüyü barədə fikirlər var. Ancaq mən bunun necə olduğunu bilmirəm. Belə şeylər olur. Bunun necə baş verdiyini bilmirəm. Yəni sizə görə xaos qərarınızın bədəli idi? Bəli. Talibanın Amerikalıların Əfqanıstanı tərk etmələrinə icazə verib verməyəcəyi ilə bağlı nə qərara gələcəyini bilmədiyini deyən Biden, indi qruplaşma ilə əməkdaşlıq etdiklərini, Talibanın Amerika vətəndaşlarının getməsinə hələ ki icazə verdiklərini bildirib.